Valimiyatlar oldu siz bir yolda düştünüz. Murat, bu yol öyle bir yol ki, yani bu yola düştünse, yani çıkışı yoktur bu yolun. Yani bunu ahiret kimi getmezsen, yani tabiba getmezsen. Yani adamın kanına kimi işleri de kalır, damarını işleri kalır. Yani bunun abilesi olsan Murat, yani bunu istifade eləməlisən. Yani bir de yoksa saat 3'dü, yani düştü beyni be. Yani böyle kaşınmazlar düşür adama böyle, yani kaşınır adam, pis kaşınır. Ya otursan maçtan gelirsen, saat 3'de şehirdesin. Yani dəhşət bir şey, dəqaraş adamın işləyib dəqaraş adamın damarına, yani bu elə bir şeydir, bunu atmaq olmur, ya qardaş. Yani nə bilmək. Bir gün deyir istifadə eləməsən. Ya dəqaraş, adam var, üzr istəyirəm ifadəmə görə. Ya at tumanma kimi satmışam, ya qardaşım. Bir dən maykam qalıb, bu da cırıq cırıqdır. Onu da bir gün sabahlarda satacağım. Tərk eləmək olmur mənim qardaşım. Siz üzrün də onu tərk edə bilmirsiniz. Ha, adam öz qardaşını necə tərk eləyər, ha? Bunu necə tərk eləyim mən, ha? İşləyib damarına mənim qardaşım. Atma oğlum elə qardaş at, mən də eləyəm. Saat 3-4 düşür mənim beynimə. Darıxıram, sıxılıram, gəlirəm Bakıya, Bakıdan. Alınmır, ey qardaş. Alınmır. Adam kimi sənə deyər, qana işləyib, ey qardaş, işləyib qana, başa düşsən. Avliyyətçisiyəm onun da, qardaşım. Mən bu yola istəməzdim. Bir gün bir-birimizə istifadə eləməsə ürəyim. Sən onu zorla satmadın. Ona görə satmışam, mənim qardaşım. Mən avliyyətçiyəm onun, mən yaxşı bilirəm, ey qardaş, mən əsirəm, ey.